Salam değerli izleyiciler, Aznews kanalına hoş geldiniz. Yeni bir video ile karşınızdayız. Kimdir rubrikamızın bu dəfəki qonağı? Gənclərin sevimlisi, müğənni hiss olacaq. Kimdir rubrikamızın əvvəlki videolarına baxmaq üçün Aznews kanalının playlist sərsiyasından Kimdir playlistini klikləyin. Son olarak videoya başlamazdan əvvəl kanalımıza yeni gələn izleyicilərdən Aznews kanalına abunə olaraq bizə dəstək olmalarını xahiş edirik. Xoş izləmələr. Müğənni hiss əsl adı ilə desək Röyə Məmmədova 11 avqust 1995-ci ildə Bakıda dünyaya gəlib. 27 yaşındadır, Şir bölgündəndir. 3 yaşından bacı və qardaşı ilə birlikdə Sos Uşaq kəndində böyüyüb. Hiss bir müsahibəsində uşaq evində vəziyyətinin heç yaxşı olmadığını, oradakı uşaqlara bir yaşa kimi yanaşıqlarını söyləyib. Kiçik vaxtlarında incisənətə musiqiyə meyilli olub. 15 yaşında Sən Bir Nəğməsən adlı müsabiqədə iştirak edib. Musiqiyə həvəs olmasına baxmayaraq 2013-cü ildə Azərbaycan Dövlət Neft Akademiyasının Neft və Qaz Mühəndisliyi ixtisasına qəbul olunub. Oranı bitirdikdən sonra turizm sektorunda çalışmağa başlayıb. Bununla yanaşı musiqidən də ayrılmayıb. Öz qazandığı pulla mahnı və kliplərini ərsəyə gətirib. Təzə tanınmağa başladığı vaxtlarda sponsorlardan dəstək almayıb və belə dəstəyi də heç vaxt qəbul etməyəcəyini söyləyib. O, əvvəlcə peşəkar müğənni kimi fəaliyyətə öz adı olan Röya ilə başlamaq istəyib. Lakin dostu ona artıq Azərbaycanda bir Röya var, sən həmişə ikinci olacaqsan deyib. Dostunun bu fikri ilə razılaşan müğənni his adı ilə fəaliyyətə başlayıb. 2018-ci ildə onun ilk mahnısı olan Mirvari dinləyicilərə təqdim edilib. Hissə populyarlıq gətirən İstəmirəm adlı mahnısı olub. Həmin mahnının klipi YouTube-da 20 milyondan çox baxış sayı toplayıb. Hip-hop şanında ifa etdiyi mahnılarla tanınan hissin şöhrəti Qardaş Ölkə Türkiyəyə də gedib çatıb. O, 2021-ci ildə Show TV-də yayımlanan Bir Başqa Güzel adlı proqrama xüsusi dəvət olunub. Gündən günə populyarlığı artan müğənninin Sevdim, Get, Biri Var, Karma, Çək, Cəsarət, Unudaram kimi mahnılara dinləyicilərin böyük rəğbətini qazanıb. Aznews kanalı adından gənc müğənniyə gələcək sənət həyatında uğurlar arzulayırıq. Əziz izləyicilər, videomuzu bəyəndinizsə bəyən düyməsinə basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Aznews kanalına abunə olaraq bildirişlər açmağı unutmayın. Gələcək videolarımızdan hansı mövzu olmasını istəyirsinizsə, rəy bölməsində öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Yeni videolarda görüşmək diləyi ilə sağ olun.